Herkese salam, kanal ve videoma hoş gelmişsiniz. Bugün sizlere Rebornlarla bir günümü, benim Rebornlarla bir günümü çəkirəm. Hal-hazırda saat 6'dır. Rebornlardan, uşaqlardan əvvəl durub hazırlaşmağa başladım. Çünki oxuyacaq dərslərim var. Burada da Timurla Ayladır. Əvvəlcə təbii ki əynimizi geyinirik. Bu da dünən yazdığım tapşırıqdır. İndi qəhvə hazırlayıb onu içəcə bunu oxuyacağım. Sıra geldi qəhvəmizi hazırlamağa. Bu arada hazır qara şokoladdan istifadə etdim. Karıştırırıq. Və dərs oxuduğum səhnələri çəkmədim. İndi Rebornların geyimlərini seçirəm ailələrdən sonra. Ailəyə don seçdim. Burada bacak şortik seçdim. Burada da bezlərini götürəm. Bu saç şeylərini götürməyənə baxmayaraq istifadə etmədim. Və aylanı ayaldıram. Bu arada bu tısbağadan havaya ulduzlar görünür. Ulduzların altında yatırmışsan kimi olur. Bir videomda göstərərəm. İndi aylanın bezini taxıram. Aylanı bezdən çıxardacağım. Tualetə öyrədəcəm. Artıq qavşıq istifadə edəcəyik ona. Bunun da vlogunu çəkimimi yorumlarda yazarsınız. Aylan giyindirdim, Timuru giyindirdim. Buraları sürətləndirdim çünki həqiqətən çox yavaş giyindirirəm. Askıdan çıxartdım soskanı çünki askı ağırlıq edirdi Timura. Soska da ağırdı zaten. Sıra gəldi yeməklərini hazırlamağa. Ailaya sevmədiyi göl kulesi biraz fərqli modda yedirdəcəm. Ona görə suyla açdım əvvəlcə. Göl kulesi yeni almışıq. Baxaq görə sevəcəyimi. Göl kulesi hazırdır. Timurun da yemeği hazırdır. Timuru bu şekilde yerləşdirdim. Özü yesin, aylansa mən yedirdəcəm. Və gəldik masaya, biraz əylənirik yeməkdən əvvəl. Çünki iştahı olmur. Bu arada güneşdən belə düşür kamera. Və hər qaşığını yedi. Həqiqətən burada çox şaşırdım. Çünki təəccübləndim. Çünki Ayla ilk dəfə göl kulesi bu qədər sevərək və əylənərək yedi. Burada da gördüyünüz kimi əylənir. Biraz daha əyləndi. Ondan sonra oturtdum və normal yedirdim. Bu şəkildə bir qaşığa yaxın qaldı. Gəldim Timurun yanına, çox şirin şəkildə yeyib uzanıb məni gözləyir. Ayaqları da göyə qaldırmışıq. Butulkamızın dibində qalıb. Bugün Timur da çox iştahlı idi. Eyni zamanda Ayla da. Ailaya dərs oxudacağım. Dərs olaraq təsvir incəsənətinin ünsürlərindən başlayacağım. Figurların üzərindən getməyə də əvvəlcə əlindəki kitab markerlərini aldım. Bu markerlər də mənimdir. İndi başladıq yazmağa. Ailə üstündən həqiqətən çox qəşəng gedirdi. Daha sonra da dəftərdə olan tapşırıqlarını yazmaqla davam etdik.
Yazlarını bitti, penalını yığdım. Sonra da birazdan göreceksiniz. Bu şekilde əlifbasını, əlifbadan devam edirik. A, B, Z. Bu üç hərfi öyrəniblər. Ayları göstərib bildirdim. Buralarda yeni səssiz olaraq öyrədim. Şimdi gedirəm Butulka'ya. Timurun Butulka'ya ihtiyacı var. Siz de bildiğiniz üzere Timurun Butulka'ya ihtiyacı var. Saçıdan qulplu onlardan alım. Bir de burada hava çok küləklidir ve soyuqdur. Mən çox düşünməsəm də Timur'a soyuq olar deyə ceket giyindirdim. Onsa nazikdir ceketi. Burada bütün yol pişiklə dolu idi. Çəkmək istədim. Çox şirindilər. Hələ balası da var idi. Butulkamızı aldık. Çok güzel oldu. Şüşədə özü də. Evə gedəndə göstərəcəm. Biraz daha gəzəcəyik. Oradan çəkmədim amma ucuya həyətə gəldik. Biz yavaşdan evə qalxırıq. Butulkanı sizə göstərəcəm. Sən yemək yedirəcəm. İkisini evə. Eve gedək yeməğimizi yeyəm, ondan əvvəl sizə Butulkanı göstərəcəm. Ay, bloqdayıq, yuxarı çıxırıq. Yavaşdan aşağım çünki səs çox yanıq eləyir. Bu tərəfə çox yayılır. Bu ne bu? Evə gəldim. Nəfəs də almadan kameranı açdım. Butulkanı göstərirəm. Bu şekilde şişe butulka aldım, qulplu. Şişəsi çox sağlamdır. Ay, mən ucu belə olan butulkalara bayılıram. Aileye həm qulplu şəkildə istifadə edə bilərəm, eyni zamanda Timur'a qulplu şəkildə işlədə bilərəm. Çok sevdim bunu mən. Neyse, bay bay. Kanalımıza abone olmağı, like atmağı ve bildirimleri açmağı unutmayın. Timur da zaten gələcəyimiz yatdı. Ayla da yatıp. İndi Aylanı oydacağım. Timur da yatır. Göstermeyeceğim oralarını. Hadi bay bay. Görüşene kadar.